Sağlam qida mobil tətbiqi istifadəyə verildi. Mobil tətbiqi düzgün qida rasionu tərtib etməyə, qəbul edilən kalori miqdarını hesablamağa kömək edəcək. Təlimat offline rejimində işləyir və internet bağlantısı tələb olunmur. Mobil tətbiqi 5 əsas hissədən ibarətdir. Kalori kalkulyatoru, bədən kütləsi kalkulyatoru, qida dəyəri kalkulyatoru, gündəlik kalorinin kalkulyatoru və sağlam qida ilə bağlı məqalələr. Səhiyyə Nazirliyi tərəfindən istifadə verilən sağlam qida mobil tətbiqini yükləyin və qəbul edilən kalori miqdarına nəzarət edin. Tətbiqi telefonunuzda iOS və Android sistemləri vasitəsilə yükləmək mümkündür. Qeyd edək ki, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür.